Xaçmazın Qusarçay kənd sakini Amanə Məmmədova Quba Regional Perinatal Mərkəzinə uşaqlıqda ağrılı çapıq diaqnozu ilə daxil olub. Ananın həyatı üçün təhlükəli vəziyyət nəzərə alınaraq dərhal əməliyyat olunmasına qərar verilib. Həkimlərin göstərdikləri yüksək peşəkarlıq nəticəsində ana və körpəsinin həyatını xilas etmək mümkün olub. Reanimasiya tədbirləri nəticəsində doğulan qız uşağını da həyatda saxlamağa müvəffəq olan həkimlər vəziyyəti dəyərləndirərək müasir müalicə metodu tətbiq ediblər. Uşağa tam həcmdə reanimasiya tədbirləri aparıldı. Sonra da vəziyyətini dəyərləndirərək müasir metod olan passiv hipotermiya müalicəsi tətbiq olundu. Uşağın bədən hərarəti 33-34 dərəcəyə endirildi və 3 gün ərzində 24 saat bunun temperaturası müşahidə monitoring olunurdu. 3 gündən sonra uşağımız isidildi, tam aktiv şəkildə qidalandırmağa başladıldı, süni ventilasiyasından ayrıldı. Hazırda həm uşağın, həm də ananın vəziyyəti qənaət bəxşdi. İlk dəfədir ki, biz rayonda passiv hipotermiya üsulundan istifadə eləmişik. Çox uğurla alınıb, bu bizim çox sevindirir, perinatalın uğurudur. Bu uşaq şükür Allaha vəziyyətdən çıxıb, yiyir, həzmə gedir, çəkisini artırır, normal temperaturası olur. Kollektiv xüsusi sevinir ki, hansısa bir evə sevinç bəxş eləmişik. Müasir avadanlıqlarla təmin olunan mərkəzdə yeni müalicə metodlarının tətbiqi sayəsində son illər erkən neonatal ölümün 3 dəfəyədək azalmasına nail olunub. Quba Regional Perinatal Mərkəzi 10 ildir fəaliyyət göstərir. Son 4 ildə mərkəzimiz ən son, ən müasir avadanlıqla təchiz olunubdur və bunun nəticəsində biz müasir metodların, müalicə metodlarını tətbiq etməyə müvəffəq olmuşuq. Bunun nəticəsində vaxtından əvvəl doğuşların sayı azalmışdır, hamilələrə diqqət artmışdır və yeni doğmuşların ölümü 3 dəfə azalmışdır. Azərbaycanda qəbul edilən ana və uşaqların sağlamlığının qorunması dövlət proqramı çərçivəsində Quba Regional Perinatal Mərkəzi də bütün doğuşa yardım tibb müəssisələri kimi müasir tibbi avadanlıqlarla təchiz edilib, kadr potensialı gücləndirilib. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Quba.